Amerika Birleşmiş Ştatlarında aparılan bir araştırmanın nəticəsində mümkün nüvə müharibəsi zamanı 5 milyarddan çox insanın həlak ola biləcəyi ortaya çıxarılıb. Publika az xəbər verir ki, Rutgers Universitetinin alimləri ABŞ və Rusiya arasında müharibə zamanı baş verəcə biləcək bütün senariləri araşdırıblar. Natura Food elmi jurnalında dərc edilən araşdırmada nüvə müharibəsinin səbəb olduğu tüstü, qalıq və hissin günəş işığının qarşısını ala biləcəyi və milyardlarla insanın ölümünə səbəb ola biləcəyini ifadə edib. Tədqiqata rəhbərlik edən və xüsusi modelləşdirmə sistemindən istifadə edən Rutgers Universitetinin Ətraf Mühit Elmlər İnstitutunun professoru Alan Robock nəticələr barədə belə deyib. Bu məlumatlar bizə sadəcə bir şey deyir. Biz hər hansı bir nüvə müharibəsinin qarşısını mütləq almalıyıq. Səngər TV kanalına abunə olub, videolarımızı bəyənib paylaşmağı unutmayın.